İngiltərəli əfsanəvi futbolçu David Beckham Ukraynalı uşaqlara 1 milyon funt sterlinq eýanı ayırıb. 46 yaşlı veteran yarımdefəçi bu barada Instagram hesabında paylaşım edib. Analar uşaqları ilə birlikdə qaçmağa məcbur olur. Ailələr dağılır. Uşaqları çarpaylardan götürülür ki, gecə ilə evlərini tərk etsinlər. Ukraynada müharibə ikinci həftəyə uzandığından ailələrin ehtiyacları kəskinləşir. 7 milyondan artıq uşaq hazırda təhlükədədir. Bura dərman vasitələri və ailələrin təhlükəsiz evakuasiyası da daxildir. Mənə qoşulun və əlinizdən gələn hər şeyi edin. Qeyd edək ki, Daim Xeyriyyə kampaniyalarına etdiyi yardımlarla yadda qalan Beckham UNICEF-in səfirlərindən biridir. Hazırda funksioner MLS klubu Inter Miami-nin sahibidir. Qatıladakı veteran futbolçu 21 illik karyerası ərzində Manchester United, Real Madrid, Milan, Los Angeles Galaxy və Paris Saint-Germain kimi klublarda forma geyinib. O, Premyer Liqada 6, İngiltərə Kubokunda 2, La Liga və Liqa 1-də isə bir dəfə qələbə qazanıb. 1996-2009-cu illərdə Yığmanın əsas heyət üzvü olan David 115 maçda 17 gol vurub.